Mingəçevirdə silah sursat aşkarlanıb. Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə Mingəçevir şəhəri energetiklər yaşayış masivindəki çöllük ərazidə silah sursatın olması barədə məlumat daxil olub. Daxil olmuş məlumat əsasında şəhər polis şöbəsinin əməkdaşları dərhal həmin əraziyə baxış keçirib. Oradan 823 ədəd avtomat və 31 ədəd iri çaplı pulemyota məxsus güllələr, eləcə də 3 ədəd müxtəlif təyinatlı əl qumbarası aşkarlanıb. Təhlükəsizlik tədbirləri də görülməklə aşkarlanmış silah sursat ərazidən götürülərək aidiyyatı üzrə təhvil verilib. Faktla bağlı araşdırma aparılır. Cəmilə Nəsirqızı, Rahim Məmmədov, Ayşə Məmmədli, Dünya TV.